Qurban olum eləmə. Qurban olum eləmə. Eləmə vallahi qaytaracaq. Qurban olum eləmə. Vallahi 2 günə qaytaracaq. Qurban olum, xahiş edirəm. Yalvarıram, başa düşün. Hadi uyalım. Eləmə. İlanımız tipdir, Çubayı var. Görsən bu ilanı. Bu çöl ilanı deyil, yəni prosa öz yəni çaylığından saxladığımız ilandır bu. Yəni o qədər öldürsə, prosa bunu itirmişik biz. Burada iki daşın arasında hara getdi, nə tər elədi, yəni tapa bilmədi. Bunu görməmişəm adam. Bax nə yaxşı, bax yaşıl rəngə çalar rəngli bir şeydir. Görməmişəm, yalan deyirəm. Eyib bu da. Əgər görməsən, xəbər edərəm. Mən nömrəmi götür. Görüb eləsin bir dənə, belə Belə yesir qalmışıq bu günləri, bab parlasın. Adı sağ oldu. Hə, adım Muraddır. Görsün bir dənə mənə xəbər elə də. Sağ oldu qaqa, sağ ol. Bizim ilan var bu, evdə özümüz böyütdüyümüz ilandır. İki aylığına biz baxmışıq da. Buralarda görməmsən qabağını zaten. Və o vaxt düşdü əlimizdən, anidən yoxa çıxdı, bilmirik hara gəyib çıxıbdı. Görməmsən, dəqiq baxçıdan belə yaşlı səsində bir yolu. Heç görmədi. Bir dənə nömrəmizi götürə bilərsən, mənim nömrəmi götür ki nə? Götdə yaz ilanda bir dənə nömrəm. Qardaşım da bir dənə görsün, vız vaxt yenə özüm zəng eləyəcəm də. Yaxşı, çox sağ ol. Ha bu ilan tapılmasa nə olacaq? Biabırçılıqdır. Salam desin, necəsən? Dən sənə xahiş edirəm. Bizim bu ilan bayaqla düşüb əlimizdən qaçıldı. 2 aydır biz baxırıq 2 aylığından da. Yaşın, bizim gün düşü belə, yaşın dəridir belə. Görməmsən qabağını? Yox, görməmsən. Sənə bir dənə xahiş edirəm də bizə Azərbaycan. Sənə bir dənə xahiş edirəm, nə olur? Nömrəmi götürkünə. Bu ilanı görsən, mənim dənə biz vaxt özüm gəlim də. Olar. Olar? Olar. Dən yığ, nə olar, 5. Sən hara baxırdın, bu əlimizdən düşdü getdi. Nə bilim, başım qarşı telefon zəng gəldi. Qaqa, bir dəqiq olar sənə. Salam, nətərsən? Sağ ol. Necə sən, nə var? Qaqa, bizim bu ilan bayaqları evdə böyütmüşük biz bu ilanı. Uşaqlığından biz baxmışıq da buna. Elə çöl ilanında, elə ev ilanında. Prosto bu bayaqlar əlimizdən düşdü, qaçdı, bilmədik hara gedib. Görməmsən bu ilanı. Bir dənə diqqətlə bax. Diqqətlə zəhmət olmasa. Yaşıldır, görsən yaşıl rəng. Qardaşım, bir dənə telefon var. Görürəm, görməmişəm. Hə, var. Telefon var. Kontorun da var içində. Hə, var, var. Bir dənə mənim nömrəm yox, 055. Bir dənə qısa videomuz var, onun üstündə məndə pulsuz. Sənə zəng eləyərəm də. Oldu, problem yoxdur. Çox sağ olun, Allah razı olsun. Sağ olun. Salam. Salam. Zəhmət olmasa havaların belə isti keçməyi ilə nə deyə bilərsiniz? Fəsil dəyişib, ona görə də havalar istiləşir. Sizin xəbəriniz var ki, qarşıdan qış ayı gəlir. Nə qış ayı gəlir? Qış artıq ötürdüyü keçdi. Yox, nə danışsan, soyuq ayı gəlir. Gəlin, gedən evimizdə, gəlin, gedən. Siz fərqli cəhətdən zəif olan insanlarsınız. Gəlin, gəlin. Havaların isti keçməyi ilə nə deyə bilərsiniz? Havalar yaz mövsümü gəlir, ona görə də biraz havalar istəyir. İndi rüyaya gəlirik. Sizin xəbəriniz var ki, qarşıdan soyuq ay gəlir. Qarşıdan soyuq ay gəlir. O ola bilməz axı, rüyaya çıxır. Yox, yox, qış gəlir.
qış gəlir. Hə, inanmırsan. Qış gəlir yolda. Ola bilməz ax xanım elə. Yolda qışdasan. Eləmə. Gəl bura, gəl bura. Gəl bura qış haqqında danış. Zəif olan görsən. Nə gəzirsən? Qış haqqında danış, qış haqqında gedən. Gəl. Əhali hələ öyrəşməyib. Təsəvvürüm ki, soyuq havadan istifaya keçmək biraz həm allergi xəstəliklərinin yaranması ilə bağlıdır. Qarşıdan soyuq gəldi, bilirsən? Qarşıdan haradan soyuq gəldi? Qarşıdan gəlir, oradan soyuq gəlir. Biraz belə bax. Deyə soyuq gəlir, görsən? Görmürəm. Mən görürəm, gəlir. Ola bilər. Soyuqlar haqqında danışdı. Soyuqlar haqqında. Nə deyirsən? Gəldilər. Sağ tarıqə biz neçə gündür. Qoymadan. Gəlin, gedin. Gəl, gəl. Gülürək. Gəl, qaldan qaçsın. Verə bura, fikir vermə bunlara. Qara qaçsın, gəl. Salam. Salam. Havaların stik etməyinlə bağlı nə deyə bilərsiniz? Yəni, normal bir haldır. Yaz fəslində havalar istiləşir. Normalde. Soyuq gəlir qarşıdan, bilirsiniz? Şey, qarşıdan soyuq gəlir. Salam. Salam. Xəbəriniz var da qarşıdan soyuq gəlir. Yox, var. Qarşıdan soyuq gəlir, bu barədə nə deyə bilərsiniz? Mən vallahi sizdən işləyirəm, mən daha da gözləyirəm, isti olacaq. Necə? Mən daha da gözləyirəm, isti olacaq. Çox da soyuq gəlir. Salam gəlir. Salam gəlir. Niyə gülürsünüz? Ələtdən verir olmaz. Necə günü saxlar? Siz axtarışdasınız. Nə olar, qoymadan. Siz burada nə gəlirsiniz bura? Qoymadan. Qoymadan. Salam. Ha, qarşıdan soyuq gəlir, bilirsiniz? Pis gəlmək. Ya gəlir. Soyuq gəlir. Soyuq gəlir. Soyuq gəlir. Hə? Soyuq gəlmir. Soyuq gəlir. Bu nədir, bilirsən? Belə şirin burun olursan. Niyə qaçırsan? Niyə dayanır şirin burun edirəm? Ya, yalan Ya. Başladım da dəlixanadan qaçdım. Ha, yox. Ha, nə sağdan? Ha, nə sağdan? Bir müsahibə götürəcəyik sizdən. Fikir bizi bilmək istəyirik. Biz təzə brendi, cipsi brendiyik. Cipsini yeni bıraxmışıq. Baxarız da bilən zəhmət olmasa görün. Dadımdan anlaya biləcəksiniz nəsə. Cipsidir, təzə cipsidir. Dadına baxmışsınız. Siz də baxın. Baxma olsa baxardım. Baxmaq olurum da. Siz baxın, bir də mən də baxın. Yox, biz yürü baxmışıq ki, satışa çıxartmışıq da. Göstərim, mən də baxın. Bir də mən baxın da. Biz təzə brendi, cipsi brendi satışa çıxartmışıq. Zəhmət olmasa götürüb dadına baxardınız, qapağını açıb dadına baxardınız. Görək, fikrimiz necədir? Bismillah. İşte dadına bax. Sən niyə görsən, əhdədə də qəşək təzə cipsi var. Bunu da çözüm baxasın. Hə, problem deyil. Salam. Xanım, deməli, biz təzə brendik. Satışa təzə çıxmışıq. Brendimizin üzü bağlıdır, qapağına da. Yəni, görmürsünüz üzünü. Sadəcə yox, onu bir dənə açacaqsınız. Ya açıb dadına baxmalısınız. Au! Yoylan deyin, narahat olmayın. Necədir cipsimiz? Nə qəşəng cipsimiz? Dadına baxın da. Niyə gülürsünüz?
Burada baxmağa da var, iyi lan. Yok, dad, hadi dadlıdır, dad. Dadına baxmağa. Yani baxmağa ihtiyaç yoktur, yani bunu satıcı çıxarmaq olar bence. Bir tanıca ətli yerindən dadına bax. Necədir? Nə oldu? Yeyin de yeyin baxın. Yox. Tatlı şey oxşuyur. Sağ ol. Budandır. Yeyin de yeyin. Yo yeyin. Yeme lazım. Ha. Necədir? Çox tatlıdır. Cipsidir. Yok, ilandır. Cipsidir. Təzə markadır. Qorxma, çıxar, çıxar. Çıxar, qorxma. İlandan qorxaram. Haa, ilandır. Yok, cipsidir. Cipsi belə olur. Haa, benim bu yeni marka belədir. Bir dənə dadına baxın. Həmşə, onu dişləməli yani. Ha, mütləq. Yenəm onun dadı. Hə? Dib eləyəm. Yeni çempionumuz Üzeyir, tanış olun. Təbrik edirəm. Təbrik edirəm qardaş. Bizim qurumuzsan. Tanıyırsınız da yəqin ki. Birinci yerə çıxıb siz də təbrik edə bilərsiniz bizim təmsilçimiz. Salam. İdmançımız Üzeyir bəy birinci yerə çıxıb Azərbaycan Olimpiyasında. Yəqin ki tanıyırsınız. Bəli, bəli tanıyıram. Aha. Görüşüb sağollaşa bilərsən. Sən. Bu şaq qadını. Sən birinci yerə çıxsan. Siz də görüşə bilərsiniz. Xanım, tanış olun. Üzeyir birinci yeri çıxıb idmançımızdır. Olimpiya üzrə salamlaşa bilərsiniz. Salamlaşın zəhmət olmasa. Tanış olun. Çempionumuz birinci yerə çıxmış. Olimpiya üzrə birinci yeri qazanıb. Buyurun, görüşün. İkinci yeri tutub, təmsilçimizdir. Buyurun, görüşün, təbrik edin.